Hər vaxtınız xeyir dostlar. Bugün biz ümumi mövzulardan Mein Arbeitstag, yəni mənim iş günüm mövzusuna toxunacağıq. Gəlin başlayaq. Gewöhnlich stehe ich 6 Uhr auf. Adətən mən saat 6-da yuxudan dururam. Dann schalte ich mein Tonbandgerät ein und treibe Frühsport. Sonra mən magnetofonu qoşuram və səhər idmanı edirəm. Nach dem Frühsport gehe ich ins Badezimmer. Səhər idmanından sonra mən hamam otağına gedirəm, hamama gedirəm. Dort putze ich mir die Zähne und wasche mich kalt. Orada mən dişlərimi yuyuram və soyuq duş qəbul edirəm. Das macht mich frisch und munter für den ganzen Tag. Bu məni bütün günü gümrah və təravətli edir. Ich kämme mich und kleide mich an. Sonra mən saçımı darayıram və paltarımı geyinirəm. Das Frühstück für mich bereitet gewöhnlich meine Mutter zu. Adətən səhər yeməyini ana mənim üçün hazırlayır. Wenn sie aber nicht früh aufzustehen braucht, dann bereite ich es selbst zu. Eğer onun səhər durmağa ehtiyacı yoxdursa, onda bunu mən özüm edirəm. Beim Frühstück höre ich Nachrichten per Radio. Yemək yeyərkən, səhər yeməyini yeyərkən, mən radioda xəbərləri dinləyirəm. Halb 8 gehe ich aus. Saat 8'in yarısı evi tərk edirəm. Zu Arbeitsstelle zu kommen, muss ich anderthalb Stunden in Anspruch nehmen. İş yerinə çatmaq üçün saat yarım vaxt xərcləməli oluram. Zuerst gehe ich zur U-Bahn Haltestelle und fahre mit der U-Bahn zum Bahnhof. Birinci mən metro stansiyasına gedirəm və onunla qatar stansiyasına doğru hərəkət edirəm. Dort steige ich aus und dann fahre ich mit elektrisch betriebenem Zug. Orada mən düşürəm qatardan, sonra elektrik qatarı ilə hərəkətmə davam edirəm. Nach sieben Stationen steige ich aus und gehe 15 Minuten zu Fuß. 7 stansiyadan sonra mən qatardan düşürəm, sonra 15 dəqiqə piyada gedirəm. Im Zug lese ich ein Buch oder eine Zeitung. Qatarda mən bir kitab oxuyuram və yaxud da bir qəzet. 5 Minuten vor 9 bin ich an Ort und Stelle. Saat 9'a 5 dəqiqə qalmış, mən iş yerindəyim. Mein Arbeitstag beginnt 9 Uhr. Mənim iş günüm saat 9'a başlayır. Ich bin Sekreter in einer Firma. Mən bir şirkətdə katibəm. Die Firma ist nicht groß, aber ich habe immer viel zu tun. Firma, yəni şirkət çox böyük deyil, amma orada həmişə mənim üçün iş var. Manchmal bittet mich der Chef, Briefe an unsere Partner zu schreiben. Hərdən mənim müdürüm istəyir ki, həmkarlarımıza məktublar yazım. Oft lasse ich mich auch telefonisch mit unseren Partnern im Ausland verbinden. Çox vaxtı mən xaricdə olan həmkarlarla telefon əlaqəsi saxlayıram. Dabei helfen mir meine Sprachkenntnisse in Deutsch. Bu işdə mənə alman dilində olan biliklərim kömək edir. Um 13 Uhr haben wir Mittagspause. Saat 13'da bizim nahar vaxtımızı. Wir essen in der Kantine zu Mittag. Biz yeməkxanada yeməyimizi yeyirik. 14 Uhr ist die Mittagspause zu Ende und wir setzen unsere Arbeit bis 17 Uhr fort. Saat 14'də yemək vaxtı qutarır və biz işimizi saat 17'ye qədər davam edirik. Ab 17 Uhr haben wir Feierabend und ich fahre nach Hause zurück. Saat 17'den sonra bizim işimiz qurtarır və mən evə gedirəm.
Gegen 19 Uhr bin ich gewöhnlich zu Hause. Saat 19 için Atem mein evde onda. Meine Eltern warten schon auf mich. Artık benim valideynlerim bu vakit beni gözlerler. Wir essen Abendbrot, trinken Tee, sehen Fern und unterhalten uns. Biz akşam yemeği yeri, çay içeri, televizyona bakırız ve sohbet edirik. Manchmal arbeite ich bis 18 oder sogar bis 19 Uhr. Her zaman ben saat 18'e veyahut da 19'a kadar işleyebilirim. Wenn wir in der Firma zu viel Arbeit haben, dann arbeiten wir auch samstags. Eğer şirkette bizim işimiz çok olursa, biz 6. günlerde, yani şembe günlerde işleyebiliriz. Wenn das Wochenende kommt, bin ich schon müde. Hafta sonu gelende, ben artık yorgun oldum. Deswegen schlafe ich am Sonntag bis 11 Uhr. Ruhe mich aus, sehe Film, höre Musik oder lese ein interessantes Buch. Ona göre de ben pazar günü saat 11'e kadar yatıram. Biraz rahatlayıram. Sonra televizyona bakıram, musiqiye kulak asıram ve yaxud da bir maraqlı kitab okuyuram. Ungeduldig erwarte ich meinen nächsten Arbeitstag. Səbirsizcəsinə növbəti iş günümü gözləyirəm. Denn meine Arbeit gefällt mir. Çünkü mənim işim xoşuma gəlir. Und ich glaube, dass ich nützliche Erfahrungen bekomme. Və inanıram ki, mən lazımı təcrübə toplayıram. İndi isə gəlin, biz lüğətə nəzər salaq. Tonband gerät. Magnetofon. Einschalten. Koşmak. Frühsport treiben. Seyir idmanı etmək. In Anspruch nehmen. Sərf etmək. Burada vaxt sərf etmək. Elektrik betriebener Zug. Elektriklə işləyən qatar. Zu Fuß gehen. Piyada getmək. An Ort und Stelle. Yerində olmaq. Viel zu tun haben. Çoxlu iş olmaq. Sich telefonisch verbinden lassen. Telefonla əlaqə saxlamaq. Zum Mittagessen. Nahar yeməyi. Kantine. Yeməkxana. Feierabend. İşdən sonraki vaxt. Yəni işin iş gününün sonu. Abendbrot essen. Akşam yemeği yemek. Gefallen, hoşuna gelmek. Glauben, burada hesap etmek. Nützliche Erfahrungen bekommen. Lazımı təcrübə toplamak. Teşekkür ederim. Baktığınıza göre növbəti videolara dek. Sağ olun.